Son bir neçə gündə temperaturun aşağı düşməsi və vaxtaşırı əsən fırtınalı külək səbəbindən Noizidler gölü buz bağlayıb. Qeyd edək ki, Noizidler gölü Avstriya-Macaristan sərhədində yerləşən Mərkəzi Avropanın sayca ən böyük dördüncü gölüdür. Gölün sahəsi 315 kvadrat kilometrdir. Bunun 240 kvadrat kilometri Avstriya tərəfinə, 75 kvadrat kilometri isə Macaristan tərəfinə düşür.